Hər vaxtınız xeyir. Bugün Belarus Prezidenti Aleksandr Lukaşenko'nun Çin Xalq Respublikasına rəsmi səfəri başlayıb. Daha doğrusu dünən axşamdan Çinə gələn Prezident Lukaşenko'nun bugün rəsmi görüşləri keçirilib. Belarus Prezidenti artıq Çinli həmkarı Xi Jinping Baş Nazirli Keçen ilə danışıqlar aparıb. Tərəflər iki ölkə arasında qarşılıqlı etimada və hörməti əsaslanan münasibətlərin inkişafından məmnunluq ifadə edib. Əlaqaların müxtəlif sahələrdə daha da inkişaf ilə bağlı ortaq rəy bildiriblər. Əslində ilk baxışda Belarus Prezidentinin Çinə səfəri adi iki tərəfli səfər hesab oluna bilər. Amma nəzərə alsaq ki, bu səfər Rusiya-Ukrayna müharibəsi ilə əlaqədar Qərb ilə Çin arasında rəsmi Pekinin Rusiyaya mümkün dəstəyinə görə gərginlik fonunda baş verir. Başqa sözlə, Çinin Rusiya-Ukrayna müharibəsində istifadə etmək üçün silah və hərbi texnika vermək ehtimali ilə əlaqədar hazırda Qərb tərəfinin Çinə belə desək təzyiqləri var. Hətta Amerika Birləşmiş Ştatlarının yüksək vəzifəli rəsmi şəxsləri, o cümlədən dövlət katibi, Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri Çinin Ukrayna müharibəsində istifadə olunmaq üçün Rusiyaya öldürücü silah verməyi nəzərdən keçirdiyini açıqlayıblar. Düzdür, Birləşmiş Ştatlar rəsmiləri hələ ki Çinin Rusiyaya silah verməsi barədə faktların olmadığını, amma məsələnin gündəlikdə olduğunu bildiriblər. Qərbli ekspertlər Belarus prezidentinin Çinə səfərinin bu dövrə təsadüf etməsini də məhz Çinin Rusiyaya silah vermək ehtimalı ilə əlaqələndirirlər. Məsələn, Birləşmiş Ştatlardakı müharibələrin öyrənilməsi institutunun ekspertləri hesab edir ki, Çin qərb ölkələrinin sanksiyalarından və xəbərdarlıqlarından yayınmaq üçün silahları Rusiyaya məhz Belarus vasitəsilə, Belarus şirkətləri vasitəsilə göndərməyi düşünür. İnstitut Çinin və Rusiyanın müvafiq qurumlarının müxtəlif adda mal dövriyyəsinə dair saxta sənədlərdən istifadə edərək Belarus vasitəsilə silahların Rusiyaya çatdırılması üçün plan hazırladığını düşünür. Təbii ki, bu qərb dövlətlərinin, rəsmi şəxslərinin, ekspertlərinin və mediasının mülahizələridir. Silah məsələsi ilə bağlı fikirləri şai hesab edən Çin tərəfi isə heç bir ölkənin, o cümlədən Birləşmiş Ştatların Pekinə Çin-Rusiya münasibətlərinə dair diktə etmək ixtiyarının olmadığını, Rusiya ilə hərbi əməkdaşlığın heç bir üçüncü ölkəyə qarşı yönəlmədiyini açıqlayıb. Ümumiyyətlə, münaqişənin əvvəlindən bəri qərb tərəfi Çinin Ukraynadakı müharibə ilə əlaqədar mövqeyinə dair narahatlığı, daha doğrusu narazılığı var. Belə ki, Qərb Çindən öz nüfuzundan və Moskva ilə yaxın münasibətlərindən istifadə edib Rusiyanı müharibəni dayandırmağa və Ukrayna ərazisini tərk etməyə çağırmasını istəyir. Çin isə məsələyə dair neytral mövqə nümayiş etdirərək tərəfləri problemin danışıqlar yolu ilə həllinə çağırmaqla kifayətlənib. Bu günlərdə isə Çinin Ukrayna məsələsinə dair sülh planı açıqlanıb. 12 maddədən ibarət sülh planında bütün dövlətlərin suverenliyinə hörmət edilməsi, BMT-nin nizamnaməsinə, beynəlxalq hüquq normalarına riayət olunması, hərbi fəaliyyətin dayandırılması, humanitar böhranın həll olunması, atom elektrik stansiyalarının təhlükəsinin təmin olunması, nüvə silahından istifadə olunmaması və digər məsələlər daxildir. Qeyd etmək lazımdır ki, sülh planında bir dəfə də olsun müharibə və ya Rusiyanın Ukraynaya hərbi müdaxiləsi ifadələri işlənməyib. Xeyli sayda insan təlafatına və böyük dağıntılara səbəb olan Rusiyanın Ukrayna ərazisindəki xüsusi hərbi əməliyyatı pislənilməyib. Qərb tərəfinin Çinin sülh planına reaksiyası gecikməyib. Başda Birləşmiş Ştatlar olmaqla Qərb tərəfi Çinin 12 məhdlik təkliflərini sülh planı yox, Çinin məsələyə mövqeyə kimi qiymətləndiribləri. Birləşmiş Ştatların prezidenti Joe Biden Çinin Rusiya-Ukrayna müharibəsinin nizamlanmasına dair irəli sürdüyü sülh planının yalnız Rusiyanın xeyrinə işlədiyini qeyd edib. NATO-nun baş katibi isə sülh planı şərk edərkən mənim Çinə daha böyük inamım yoxdur deyə ifadə işlədi. Ukrayna prezidenti Zelenski də Çinin təkliflərinin daha çox sülh planı yox, müharibə haqqında düşüncələrin ifadəsi olduğunu düşünür. Pekinin təşəbbüsü isə Rusiya Xarici İşlər Nazirliyi tərəfindən müsbət qiymətləndirilib. Beləliklə, Ukrayna məsələsinə görə Çin ilə Qərb arasında münasibətlərdə gərgin dövr yaşandığını söyləmək olar. Görünən olur ki, 2-ci Dünya müharibəsindən sonra Avropada ən iri müharibə olan Rusiya-Ukrayna müharibəsi ilə əlaqədar dünyada geosiyasi vəziyyət, ha belə dövlətlər arası münasibətlər hələ bir müddətlər gərgin olaraq qalacaq. Real TV-nin Asiya bürosundan Şahin Cəfərov.